Hörmətli izleyiciler, kanala abunə olub like etməyi unutmayın. May ayından etibarən qapalı məkanlarda maska tələbinin aradan qaldırılması və quru sərhədlərin açılması ilə əlaqədar söyləntilər mövcuddur. Baku Post az xəbər verir ki, təbibin sədri vəzifəsini icra edən Vüqar Qurbanov da bu istiqamətdə açıqlama verib. Maraqlıdır, maska məhdudiyyətinin aradan qaldırılması ilə bərabər vaksin pasportunun ləğvi də aktual ola bilərmi? Mövzu ilə bağlı danışan deputat Cavanşir Paşazadə sferə azı iyundan etibarən vaksin pasportunun da ləğv edilə biləcəyini deyib. Bugün Azərbaycanda yoluxma sayı çox aşağıdır və demək olar ki, pandemiya yoxdur. Azərbaycan dövləti tərəfindən koronavirusla əlaqədar bütün məsələlərə vaxtında diqqətlə yanaşıldı və yetərli miqdarda vaksin gətirildi. Dövlətin bu işdə tam nəzarətinin olması insanların qaydalara riayət etməsi yoluxma sayının minimuma enməsi ilə nəticələndi.